Müğənni Damlanın sosial şəbəkə hesabındakı paylaşımı tənqid edilib. Primetime.az xəbər verir ki, sənətçi qolunu kəsici alətlə kəsərək Damla yazan fanatına aid şəkli yayımlayıb. İfaçı pərəstişkarına müraciət edərək bunları yazıb. Damla fanatları, sizi belə görmək istəmirəm. Can Allahın əmanətidir. Belə etməklə məni üzürsünüz. Bu fanatımla mütləq görüşəcəm. Damlanın sözü gedən paylaşımı sosial şəbəkədə yayılaraq tənqid hədəfinə çevrilib. İstifadəçilər bu cür şəklin yayımlanmasını düzgün hesab etməyib. Damla daha sonra paylaşımını silib. Ən son xəbərləri Primetime Az'ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.